Herkese salam uşaqlar, kanalıma xoş gəldiniz. Hər birinizi xoş gördük kanalımda. Dostlar, bugün sizlərə lal ördəklərlə bağlı video çəkəcəm. Lal ördək təsərrüfatı, lal ördək saxlamaq sərfəlidirmi? Ümumiyyətlə lal ördəklər haqqında məlumat verəcəyəm. Çünki kanalımda paylaşmışdım. Toyuqlarda yumurta verimi ilə bağlı hansı yemlər yaxşıdır, ondan mı danışım, yoxsa yumurta verimini necə artırdım, ondan mı danışım, yoxsa ördəklərlə bağlı çoxunluq ördəkləri istəmişdi. Ona görə bugün sizlərə ördəklərlə bağlı video çəkəcəm. Bu videonu yəqin ki sabah axşama, yəni bazar günü, bugün 6-cı gündür, bazar günü axşama sizlərlə paylaşacağam. Dostlar, ördəklərimiz bunlardır. Burada bir neçə ördəyimiz, hardasa 6-7 ördəyimiz əski idi. Onlar da göldədirlər, hələ çıxmayıblar deyə. Hətta indi çıxdılar ucayı artıq gecdir. Dedim sizlərə hava qaralmadan videonu çəkim. Ördəklərimizin dostlar hamısı buradadır. Ördəklərimizin çoxunluğu macar cinsidir. Baxın, o ördəklərim macardır. Hamısı macar cinsi lal ördəklərdir. Burada macar cinsi ilə ağ ördəyin qarışığı olan da var. Baxın, bunlar onlardır. Macar cinsi dişi ilə ağ erkək ördəyin qarışığı olanlardır. Bunlarda da bir fərqli renk kombinasiyası yaranıb, belə deyim sizlərə. Bunlardan da var. Dostlar, lal ördək saxlamaq sərfəlidirmi desəz, mənə görə sərfəlidir. Niyə sərfəlidir, ondan danışım sizlərə. Əvvəlcə Pekin ördəklərinə nisbətən lal ördəklər daha az yem yeyir. Bu baxımdan sərfəlidir. Daha sonra məsələn siz Bakıda yaşayırsınızsa və yaxud da ki məsələn rayon mərkəzlərində yaşayırsınızsa, yəni rayon mərkəzlərində bilirsiniz, evlər yaxın-yaxındır, həyət balacadır. Orada qaz və Pekin ördəklər saxlamaq biraz çətindir. Nə mənada çətindir? Səsinə görə qonşular şikayətlənə bilərlər. Amma bu lal ördəklərsə səssiz olduqlarına görə daha yaxşıdır da, saxlaya bilərsiniz asanlıqla. Səsi, küyü sizi yormayacaq. Elə məsəl üçün mən özüm nə olsun kənddə yaşayıram. Mən məsələn açam Pekin ördəklərinin səslərini xoşlamır deyirəm. Mən məcburən lal ördəyi saxlayıram. Pekin ördəyi saxlaya bilmirəm. Daha sonra hansı sərfəlidir? Pekin ördəyinə nisbətən daha çox ət verimi verir. Bənzər tarixlərdə böyüyürlər. Məsələn deyirəm, Pekin ördəyində məsələn 3 aya, 4 aya rahat kəsə bilirsənsə, köklüyünə çatırsa, bəzən yaxşı yedirsiniz 2 ay yarıma filan da kəsmək olur da, yəni ortalama götürsək 3-4 ay kəsirsənsə, bunlar da həmçinin yenə 3-4 ay arasında bunları kəsmək olur. O günləri birini kəsdim. Baxın, bu 2 erkək ördəyim var ha. Bunlardan biraz zəif idi kəsdiyim ördək. 3 kilo təmiz ətim verdi. İndi mən əminəm ki, bu ördəklərimi kəssəm 3 kilo 200, 3 kilo 300, bəlkə də o ördəyim daha kökdür. O gələr 3 kilo yarım filan təmiz ətindən söhbət gedir. Təmiz ətləri gəldi. Amma dişilərin isə ətləri bu biraz az gəlir. Məsələn deyirəm, dişilərindən götürsək Pekin ördəklərindən daha az at verirlər deyə bilərəm. Amma yenə deyirəm, heç də geri qalmırlar Pekin ördəklərindən. Prosta yəni bunlar da yaxşı yedizdirsən, Pekin ördəyini də yaxşı yedizdirsən, normalda Pekin ördəyi 2 kilo, erkəkləri və yaxşı yedirmişləri 2 kilo yarım gələ bilər, maksimum gələ bilər. Ondan artıq Pekin ördəyi gələ bilməz. O da Kuban cins, ağ cinslərdən gedir. Yəni bu cır yeri cinslər heç vaxt o qədər gələ bilməz. Amma məsələn mən bu lal ördəyin dişilərinin ən çox görmüşəm, deməli 1 kilo 700. Ondan artıq görməmişəm. Yəni maksimum 1 kilo 700 görmüşəm, ondan artıq görməmişəm. Yenə gələr 1 kilo 800 filan, amma 2 kilonu görəcəyini düşünmürəm. Yəni bu lal ördəyin dişilərindən söhbət gedir ha, erkəklərindən yox. Erkəkləri dediyim kimi 3 kilo, 4 kilo gələnləri var. Hətta mən heç vaxt öz həyatımda müşahidə eləməmişəm, amma əsas da hansılar gəlir, bu zümrüdlər var ha. Məndə onun dişiləri var, erkəkləri yoxdur. Dişilər də biraz cırdır. Nəsə məndə onlar cır oldular. Bunun erkəyindən yoxdur. Bunun erkəkləri uşaqlar çox ət verə bilir. Zümrüdlərin erkəkləri var ha. Onlar daha çox ət verə bilir. Çünki ondan kimin həyətində görmüşəm, erkəkləri maşallah olsun daha iri olurlar. Yəni onlar daha çox ət verə bilər. Mən hansından deyirəm? Bu adi özümüzün saxladığı ağlı qaralılar var. Onlardan söhbət gedir. Macardan gedir, lavandadan gedir, krasnodardan gedir, ağdan gedir. Ağ ördək var ha, ağ lal ördəklərə. Bunlardan mən danışıram ki, yəni onun maksimum erkəyi 4 kilo gələr. Lap çox yaxşı olar, yaxşı böyümüş, yaxşı erkəlmiş olar, 5 kilo gələr. Ondan artıq olacağını inanmıram mən. Təmiz ətindən gedir söhbət, diri çəksindən söhbət getmir. Lal ördəklərin yumurta verimləri nədir? Ondan da sizə bəhs edeyim. Biraz qarışdırdım o tərəf bu tərəfə. Lal ördəklərin yumurta verimləri nədir? Ondan da deyim sizlərə uşaqlar. Lal ördəklər demək ki 10-la, 12 ilə hardasa
belə deyim də sizlərə 25-ə qədər yumurta verə bilərlər. 25-ə qədər yumurta verəni görmüşəm mən öz həyətimdə. Amma ondan artıq görməmişəm. Belə araşdırsınız da ortalama o yumurta verimi odur. Yəni 25-dən maksimum 28 yumurta var. O da təsadüf bəlkə də. Yəni, ondan artıq yumurtayanı heç eşitməmişəm belə. Araşdırdığım qədərilə də heç bir videoda elə bəhs edən və yaxud da ki, oxuduğum bütün məqalələrdə də ondan artıq yumurtayan görməmişəm. Ortalama bunların yumurtası çox vaxtı dostlar 14, 16, 18 bax belə yumurtayırlar. Mən sizə deyim də tam dəqiq. 14, 16, 18 bax belə yumurta verimi verirlər bunlar. Bir şeyləri yaxşıdır ki, uşaqlar nə toyuqdan, nə hündüşkadan, nə bu adi saxladığımız Pekin ördəklərində, cırında olsun, qubanında olsun bu qədər yüksək çıxış göstərən mən görməmişəm. İnanın Allaha sizə deyim ki, elə qazların özündə də altına məsəl üçün neçə yumurta qoyursan, 16 yumurta qoyursan, yəni əmin ol ki, 15-i rahat çıxacaq. Yəni uzaq başı bir dənə, iki dənə yumurtadan lax eləyər, eləməz. Əgər erkək yaxşısa, dişi yaxşıdırsa, bunlarda yəni çıxım oranı %99 da deyə bilərəm sizə. Altına nə qoyursunuzsa bəzən heç hamısını çıxardır. Məsələn, bu ördəyim cəmi bircə dəfə, bu illəri 3 dəfə qırt yatıb, 3 dəfə bala verib də mənə. Cəmi bir dəfə yumurtasının bir dənəsini, iki dənəsini lax eləmişdi. Qalan altına nə qoymuşamsa çıxardı. Baxın, bu ana ördəkdir. Ona görə deyirəm ki, çıxım verimi olaraq və ən yüksək, yəni həyətdə saxlayacağınız qanadlı heyvanlardan ən yüksəyi ördəkdir. Çünki mən cır ördəyi də saxlamışam, Pekin ördəyi də saxlamışam, qaz da saxlamışam. Toyuğum, hündüşkam da siz kanalıma baxsaz bilərsiniz ki, var. Yəni ən yüksək çıxım oranı bunlarda, ördəklərdədir. Amma bunun bir şeyi var ki, dostlar, mən bunu bir dəfə də sınamışam, götürüb yumurtasını qoymuşam toyuğun altına, özdə ən yaxşı yatan toyuqlarımın birinin altına. Başqa bir şeyin altına qoyanda bu qədər yüksək çıxış ala bilmirsiniz. Nə hündüşkanın altına qoyanda, nə toyuğun altına qoyanda bunların yumurtasından bu qədər yüksək çıxış ala bilmirsiniz. Amma məsəl üçün bu səsli ördəyin altına məsəl üçün o yumurtasını qoyub baxmamışam. Bəlkə onda daha yaxşı çıxar. Bu ördəyin yumurtasından qazın altına da qoymuşam. Amma qazın öz yumurtası ilə bərabər qoyduğum üçün onda sındırıblar. Çünki qazın yumurtası qalın olur. Bunların yumurtası o qədər qalın olmadığı üçün sındırıla bilir də. Yəni qaz qarışdıranda yumurtanı sındıra bilir. Yəni qaz da deyə bilmərəm. Amma toyuqla hündüşka bilirəm ki, bunun özü qədər yumurtasını yaxşı çıxarda bilmir. Bunların qırt yatma dönəmi nə qədərdir? Normalda uşaqlar bu 40 günə çıxardır. Amma mən hələ bunu 40 günə çıxardanı görməmişəm. Yəni yazda dəftərdə 40 gün yazılır, amma 40 günə çıxardan görməmişəm. Daha tez çıxırlar. Necə daha tez çıxırlar? Məndə həmişə 36-37-ci gün bunlar çıxış verib çıxıblar. Yəni ondan 37-ci gündən o tərəfə qalan yumurta görməmişəm mən. Amma ola bilər ki, bəlkə də məsəl üçün bunlar daha çox yaz ayında, yay ayında qırt düşürlər də. Mən bundan qış ayında qırt düşən görməmişəm. Yəni məndə olmayıb ən azından. Yox, olub, üzr istəyirəm. Bir dəfə olub, indi yadıma düşdü. Bir dəfə olub, o da 38 günə çıxıb. Hə, indi yadıma düşdü ki, bir dəfə də məndə 38 günə çıxıb. Qış ayında çox soyuq ayda, dekabr ayında qırt yatmışdı və 38 günə çıxartmışdı. Ola bilər ki, dediyim kimi qış ayında yatarsa bəlkə də 39-40 günə qədər uzaya bilər. Çünki istidə onsuz bilirsiniz ki, uşaqlar indi saxlayanlar bilər, bilməyənlər üçün də deyim. İstidə məsələn mən toyuq da bastırırsan, 21 gündür normalda toyuğun çıxışı, məndə 19 günə çıxır. Maksimum 20 günə çıxır. Yəni bir gün tez çıxır. Hündüşka da istidə bastırırsan uşaqlar yayda, yazın isti tərəflərində, məsələn may ayında filan hündüşka bastırırsan, neçə günə çıxır, baxırsan ki, bu illər mən yayda hündüşka bastırmışdım, 24 günə çıxdı. O normalda 30 günə çıxası hündüşka 24 günə, 24-cü gündə artıq hündüşka yumurtada qalmamışdı, hamısı çıxmışdı. Çəkdiyim balaca hündüşkalar var ha uşaqlar, kanalıma girib baxa bilərsiniz. Hündüşka balalar var ha. 24-cü gün çıxdılar. Daha sonra normalda da mən bastırıram 28-29-cu gün çıxırlar qışda. Belə ortalama 26-27-ci günündə də çıxan görmüşəm. Yəni bu aralarda çıxırlar. Eyni ilə də ördəklər beləsinədir. İstidə çıxartdıqca 36-37 gün deyirəm, 34 günə də çıxan ördəyim olub. İyul ayında qurt düşüb 34 günə çıxıb ördək. Yəni isti biraz artıq olduqda ördəklər biraz tez çıxa bilirlər. Ümumiyyətlə nə özü ki ördəklər, toyuq, hündüşka, nəyi bastırırsınız bastırın. Havalar biraz isti keçirsə, çox istirsə biraz tez çıxa bilirlər. Artıq bu da nə ilə bağlıdır bilmirəm. Çünki mən o inkubasiya dövrünün dərəcələri ilə bağlı, nə ilə bağlı çox da bir bilgim yoxdur. Ona görə bunun sizə haqqında məlumat verə bilməyəcəm ki, niyə elə tez çıxır. Amma onu bilirəm ki, yəni özüm müşahidə elədiyim qədər bilirəm ki, tez çıxırlar. Sizlərə bunun ət verimindən danışdım. Yatmaq, yəni qırt yatma dövründən danışdım. Yumurta verimindən danışdım. Neçə dənə yumurta verirlər və ildə neçə dəfə qırt yata bilirlər. Onu da sizə deyim. Çox, yəni bərəkətli heyvandır da, belə deyim sizlərə.
İldə dostlar 3 dəfə, 4 dəfə qırt yata bilirlər. Əgər balasının yanına verirsiniz, məsələn qırt yatdı, çıxartdı, balasını verdiniz yanına, 2 ay keçəcək, təzədən yumurtlayacaq, qırt yatacaq. Onda da balasını verirsiniz əlinə, çox güman ki 3-cü dəfə yatmayacaq. Amma altından balasını götürsüz, 3 dəfə rahat yatacaq, yumurtlayıb qırt yatacaq, hətta 4-cü dəfə də yatacaq. Yox, altından bunun yumurtasını götürüb inkubatora qoysunuz. Onda sizə əmin verirəm ki, yəni 5 dəfə, 6 dəfə də dayanmadan yumurtaya düşüb verərlər də. Yəni yumurta makinəsidir bunlar deyə bilərəm sizlər üçün. Onun üçün mən çox sevirəm bunları. Mənə görə çox sərfələdilər. Yem yemələri nə qədərdir? Yəni yem yemələri normalda Pekin ördəyinə baxanda, səsli ördəyə baxanda yem yemə, yəni çox azdır. Yəni onlara nisbətən çox azdır. Ha, yəni normalda çox az deyil, amma onlara nisbətən çox azdır. Ona görə mən sizə bu ördəkləri saxlamağı həqiqətən tövsiyə edirəm ha. Yəni həqiqətən tövsiyə edirəm. Ayrıca olaraq da uşaqlar, sizlərə də bunu demədən bir şey deyim. Baxın, bu qarışıq mənim ördəklərim var ha. Macar sortu ilə, deməli bu ağ ördəyin qarışıqlarındandır. Yəni tam cins deyil, amma rəngləri çox gözəldir və bu ağlı qaralar var ha, bunlardan da. Əgər istəyən olsa uşaqlar, mən Saat rayonunda yaşayıram, amma onu deyim sizlərə. Əgər istəyən olsa, yəni başqa rayona təəssüflər olsun ki, mən göndəriş edə bilmirəm. Təbii ki, özünüz taksi taparsınız, maşın taparsınız, deyirsiniz ki, Saatın mərkəzində ver bunu taksiyə, ver maşına gətirsin mənə. O heç onun problemi yoxdur, onu verə bilərəm. Amma belə özüm mən sizə maşın tapım, hansısa rayona göndərim, bunu göndəriş edə bilmərəm. Bunlardan uşaqlar satılır, əgər istəyən olarsa. Qiymətini də deyim sizlərə. Erkəklərin 20 manata, dişilərin də 12 manata bunlardan verirəm. 1-2 dənəsi də getdi, orada da çəkim. Yəni istəsəz bunların şəkillərini də əgər istəyən adamlar olarsa mənə ulaşsınlar. Hardan da yaza bilərlər. Mənim biomda nömrəm də var, Instagram da var, kanalın Instagram hesabı da var, kanalın TikTok hesabı da var. Hansından istəsəz mənə yaza bilərsiniz. Amma nömrəmi WhatsApp-na yazsınız daha yaxşı olar. Kanalıma daxil olsunuz. Biografiyamda yazmışam. Böyüklərdən yox, bu Macar sortlarından yox. Çünki uşaqlar ondan qalmayıb, ondan bir dişi bir erkek gözümə saxlayacağım. Bir dişi bir erkeğe də söz vermişəm. Ona görə ondan elə də sata bilmərəm, amma bu ikinci çıxışlardan, yəni baxın, bunlardan erkeğiyle dişisindən verə bilərəm. Damazlıq istəyən ola bilər, həyətində saxlayıb kəsimlik ola bilər. Çox satmayacağım. 24 dənədilər olar. Ondan cəmi uzaqbaşı 8 veya 10 dənə, yəni maksimum 10 dənə sata bilərəm. Satmayacağım. Onu da satma səbəbim, yəni satıb yem almaq niyyətindəyəm. Çünki yem xərcləri daha çoxdur. Dənənin də qiyməti, buğdanın da qiyməti qalxdı, 60 qəpik oldu bizim rayonda. Ona görə bunlardan satıb bir neçə dənə azaltmaq istəyirəm. Əgər istəyən olarsa, dediyim kimi Saatda yaşayıram. Əgər siz maşın taparsınızsa göndəriş edə bilərəm. Yəni özüm çox da göndəriş edə bilmərəm. Bakıya taksi tapıb göndəriş edə bilərəm. Əgər istəsələr, o asandır. Bakıya gedən taksi çoxdur. Belə dostlar, başqa deyəcəyim bir şey yoxdur. Kanalıma abone olmağı unutmayın. Like atın, yorum atın. Eğer mümkündürsə, kanalımız yenidir, dəstəyə ehtiyacımız var. Bugün biraz qarşılığı oldu uşaqlar. Gördüğünüzdə ördəklər dayanmadılar, getdilər. Artıq yem yeme yerlerine girmə saatləri deyə çox dayanmırlar. Ona görə çox sizə yaxşı çəkiliş eləyə bilmədim. Özüm də ürəyimcə olmadı. Amma inşallah bəyənərsiniz. Dediyim kimi like atın, yorum atın. Yenə suallarınız olarsa, çəkməyimi istədiyiniz videolar olarsa, bunlarda verə bilərsiniz. Düşünürəm ki, lal ördəklər haqqında hər şey dedim. Amma yenə də demədiyim bir şey qaldısa da növbəti videolarda, çünki bir dəfə çəkməyəcəm. Bunlar bir neçə dəfə onsuz kanalımdakı, yəni həyətimdəki heyvanları daim çəkirəm. Bir neçə dəfə yavaş-yavaş sizlərə çəkiliş edib onsuz demədiyim şeyləri də hamısını izah edəcəyəm. Kanalıma abunə olub izləmədə qalsaz hər şeyi görəcəksiniz. Burada da belə ot var idi. İnəyə gətirdim, bağladım ki, burada yesin. Əslində açıq ot arardım, video çəkəcəkdim deyə bağladım. Onu da sizlərə göstərim. Sağ olun dostlar, salamat qalın.